Ata studiyamızdadır Fidan. 19 yaşlı kız, məni hara yerləşdirirsənsə yerləşdir Xoşqədəm xanım. Atamın yanına qoyma məni. Atam məni hədəliyir, atam məni öldürəcək. Qızım, bəli, kimdir bu? Bibim. Görmüşdün? Bəli. Dərtlərini gedib deyirdin ona? Bəli. Gündə 2 gündən bir çıxardıram, hava alır, gəzdirir. Yetkin qız uşaqdır. Əlinə başını alıram. 2 gündən bir çıxardıb gəzdirirsə. Sənin qardaşın haradaydı ki, onun 19 yaşlı qızına sən baxırdın? Boy, aramız yaxındır belə. Niyə səni verdilər? Götürdüm də, götürdüm. Bibimgilə bibim saxladı, elə bu qədər. Bibingilə özün getdi. Özü gəlib, mən götürməmişəm, özü gəlib. Ay, so, bədirdin götürdün? Yox, indi bir dəqiqədə, yəni yiyə durdum xanım, bunu saxladım, 3 ay saxladım. Yadlar yiyə durur, e? 2 bacı yola getmədilər. Nəyi irad tuturdular da? Evdə ancaq, yəni, əmimdən nə üstündən bahisə gedirdi, yəni, danışırdım. Nə? Kosmetika vurma, yolu düz gedirəm, başını aşağı sağa, düz gedirəm, bax, belə gedəsə. Mən də insanam, mən də baxmaq istəyirəm. Yəni, onun üstündən bahisələr gedirdi. Yəni, başqa işlə. Bacısısan. Bacım sən, ey doğma bacım. O mənim bacımdır, bəli. Amma biz necədir? Çox pis qızdır. O hamını üstəşən yıxır. Biz necədir? O deyir ki, mənə ögey anam saçıma əl vurmayıb, mən sığal çəkməyib. Amma onun başının rəngini, onun dırnağını o düzəltdirir. Ayrı vaxt pis deyirdim. Yaxşı o bax, xeyir, mən onu pis sanmışam. Niyə polisə qaçmışdın? Mən polisə qaçmışdım, onda problem var idi. Problemim nə idi problemin? Nə problemi? Problemi burada açası deyiləm ki. Hə də, yəni o qadına görə idi də, nə oldu indi sən? Xeyr, o açası deyiləm ki mən. Fidan dedi ki, bacımın qolları bərbat gündədir. Mən Zülfiyə xanım, sizdən xahiş eləyirəm. Baxın o qızın qollarına. Görün, elə kəsiklər varmı? Bir neçə dənə kəsik var. Var da kəsiklər. Var, özdə təzə kəsiklər. O kəsiklər nədir qolundakı? Da bilmirəm nə kəsikdir. Anam eləməyib, o evdə setka ilişib. Necə? O setka ilişib, həqiqətən də onu anam eləməyib. Buyurun, eşidirəm sizi. Bu uşaqla bağlı zəng eləmişsiniz, Fidanla bağlı. Nə bilirsiniz, buyurun. Onun analığı gəldi, analı. İkinci arva qaldı. Aha. Həmin analı, bunları bir sizlə arədi yolun ortasında. Quranın çıram, Allah göydən baxır. Polis də bilirdi. Uşaqların kişasından tuturdu, sürtdürürdü. Bax, əməli başı yedir. Həmən analı. Bax, deyilə. Aydındır, çox sağ ol. Hansı ata istəməz ki, uşağı rəssam olsun, qızı olsun? Bütün atalar istəyər ki, bəli, olsun. Mən ona görə istəməmişəm ki, düzdür, istəməm. Niyə? O qız özünü normal apara bilmir. Bir səhv mənim olur, iki səhv onun olur. Yoluna qoyaq. Məsələ bundadır ki, o gedəcəkmi? Qızım, dur, atan gəlibdir ki. İstəmirəm. Ölərəm, ora getmərəm. Meydim çıxar getmərəm. Çölə atsalar da gələn deyiləm. Yaxşı, görəcək o gündə. Gələk gəlin, mənim qabamda düşsək, yalvarasan ki, ata. Nə də gəlin dedin, ata, mənim bağışla. Gedək mənim yanımda, istəmirəm. Pis baxıb sənə. Amma bu şərtlə, mənim dediyimlə oturub durasın. Yo, yo, istəmirəm. Dövlətimiz sağ olsun. Dövlətimiz sağ olsun. Tamaşaçılardan da xahiş edirəm, kim istəyirsə, yəni övladı zadı yoxdursa, gəlsin götürsün, yəni götürə bilər, kömək eləyə bilərəm, baxa da bilərəm. Ay Allah, yazılır. İstəmirəm, getmək istəmirəm.